Salam, hoş gördük Ada TV izleyicileri ve aziz talebeler. Bugün dersimiz hidrologiya fənnindendir. Mən Melerasiya ve Hidrotehniki Qurğular Kafedrasının baş müəllimi Allahverdiyeva Könül Eldar kızı. Mən sizə bütün Melerasiya ve Su Təsərrüfatı Tikintisi Mühendisliği ixtisasının bütün kursları üçün hidrologiya fənnini tədris edirəm. Mövzu çayların rejimi, göllər və bataqlıqlardır. Biz bu mühaziriyə görə plan tərtib etmişəm. Planı sizə nəzərinizə çatdırım. Çayların su rejimi, çayların qida mənbələri, göllərin hidrologiyası, bataqlıqların hidrologiyası, bataqlıqların yer kürəsində paylanması və Azərbaycan Respublikasının bataqlaşmış əraziləri. Mühazirəni tərtib etdikdə mən müəyyən müəlliflərin ədəbiyyatlarından istifadə etmişəm və ədəbiyyatların bir neçəsini sizə təqdim edirəm. Maqvet Məmmədov Fərdə İmanov Ümumi Hidrologiya, İmanov Məmmədov Abdullayev Hidrologiya, Vəliyev Məmmədov Qurunun Hidrologiyası, İmanovun Çay Axını, Məmmədova İmanov Məmmədov, Hüseynovun quraqlığın metroloji əsasları və hidroloji proseslər, Bəhruz Məlikovun hidrologiya ədəb kitabı və bir sıra internet məlumatlarından istifadə etmişəm. İlk öncə mən başlayım, çay nədir? Çayların rejimi dedikdə biz nə başa düşürük? Çay müxtəlif yağıntılar hesabına sət və yeraltı sularla qidalanan, özü yaratdığı məcrada axan, böyük ölçülü gözə çarpan su axınıdır. Çayların rejiminin formalaşmasına görə dağ, düzənlik, göl, bataqlıq, karst, ölçülərinə görə isə böyük, orta və kiçik olurlar. Çaylar dedikdə, əsas çay, yəni suyunu bilavasitə dəniz və göllərə axıdan çay, əsas çay adlanır. Əsas çaya tökülən birinci dərəcəli çay, yəni qol, birinci dərəcəli qola tökülən çay, ikinci dərəcəli qol, üçüncü dərəcəli qol və s. adlanır. Və bütün bunlar, yəni əsas çay və əsas çaya tökülən qollar birlikdə çay sistemini təşkil edir. Çayların su rejimi bir sıra amillərin nəticəsində çaylarda rejimin və sərfin həmçinin meyillik və axın sürəti dəyişir. Səviyyənin, su sərfinin, meyilliyin və axının zamana görə birgə dəyişməsi su səviyyəsi, belə deyək də, su rejimi adlanır. Su rejimi iki amildən asılıdır, yəni çaylarda suyun səviyyəsindən və sərfindən. Bunun üçün də biz su sərfi nədir deyim. Çayın canlı en kəsiyindən bir saniyədə keçən suyun miqdarına su sərfi deyilir. Su sərfi Q ilə işarə olunur. Litr saniyə yaxud da kub metr saniyə ilə ölçülür. Və su səthinin müəyyən bir daimi müqayisə müstəvisindən hesablanan hündürlüyünə isə suyun səviyyəsi deyilir. Suyun səviyyəsi də H ilə işarə olunur. Santimetr, metr ilə ölçülür. İndi şəkildə gördüyümüz kimi suyun səviyyəsinin zamana görə dəyişmə qrafikasıdır və bu qrafika əsasən, belə deyək də, çayın rejiminin qrafik formada göstərən sxem hidroqraf adlanır və hidroqraf isə iki halda olur, yəni tənzimlənməmiş təbii rejim və tənzimlənmiş antropogen rejim.
İndi təbii rejim nədir? Birinci xətt üzrə gördüyümüz səviyyənin dəyişməsi təbii rejimdir. Yəni ki, bu halda çayların üzərində heç bir su anbarı layihələndirilməmiş vəziyyətdədir. İkinci, qırıq olan xətlər artıq çaylar üzərində su anbarı tikildikdən sonraki, yəni tənzimlənmiş rejim hesab olunur. Yəni bu zaman görürsünüz ki, səviyyə dəyişkənliyi əks olunur. Baxırsınız, səviyyənin zamana görə dəyişmə qrafikini görürsünüz. Çayların iqlim xüsusiyyətləri ilk növbədə iqlim amillərindən asılı olur. Yəni iqlimi isti olan illərdə, ölkələrdə çayların rejiminə təsir göstərən başlıca amil atmosfer yağıntıları və buxarlanmanın illik gedişidir. Hövzələri mülayim və soyuq iqlim qurşaqlarında isə çayların rejimini həm də havanın temperaturunun illik gedişi böyük təsir göstərir. Çayın su rejiminin illik gedişini bir neçə səciyyəvi dövrə bölmək olar ki, bunlar da çay rejiminin fazaları adlanır. Bu fazaların başlıca xüsusiyyətləri və davamiyyəti çayın qidalanma şəraitindən, onun il ərzində dəyişməsindən asılı olur. Müxtəlif çaylar üçün bu fazaların sayı eyni deyildir və 2-4 arasında tərəddüd edir. Bəzi çaylarda 4 faza müşahidə olunur. Bu fazalar hansılardır? Məsəl üçün, yaz gürsulu devri fazası, yay aralıq faza, payız daşqın fazası və qış qıtsulu aralıq fazası. Demək olar ki, qarın, buzların əriməsindən və uzun sürən yağışlardan sonra çaylarda suyun səviyyəsi qalxır, su sərfi artır və bu hər il eyni vaxtda təkrarlanır. Bu rejim fazası isə gürsulluq adlanır. Bu gürsulluq da dağ və düzən çaylar üçün müxtəliflik təşkil edir. Belə deyək də, düzənlik çaylarında gürsulluq əsasən yaz fəslinə təsadüf edir ki, bu zaman da temperatur müsbət olur, havalar qızır, qar tədricən əriyir və müəyyən bir müddətdə çayın su sərfi artır ki, bununla da yaz gürsulluq devri başlayır. Dağlıq ərazilərdə yüksəklikdən asılı olaraq, belə deyək də, qarların, buzlaqların əriməsi eyni vaxtda baş vermir. Buna görə də gürsulluğun davamiyyəti artır və bu gürsulluq yaz, yay aylarında özünü göstərir. Burada da şəkildə də gördüyünüz kimi çayların zamana görə, yəni rejim fazalarının kiçik göstəriciləridir. Daşqın devri dedikdə isə əsasən payız aylarına təsadüf edir və gürsulluq devri də dediyimiz kimi dağ və düzən çaylarında fərqlilik daşıyır. Az sulu dövr isə yay və qış aylarında təsadüf edir. Və bir şey də nəzərinizə çatdırım ki, əgər ki, qarların əriməsi zamanı, yağıntıların düşməsi bu zaman çay suyunun qidalanma ehtiyatını daha çox artırmış olur. İndi gəlin görək çayların qida mənbələri nələrdir. Bildiyimiz kimi çaylar yeraltı və sət suları ilə qidalanır. Bu qida mənbələri hansılardır? Ən birinci yağış suları, qar suları, buzlaq suları və yeraltı sular. Çayların qidalanmasında ən çox başda olan üç, yəni sət suları üstünlük təşkil edir. Çayların qidalanmasında da iqlimlərin rolu böyükdür. Hansı ki, məşhur iqlimşünas Voyakovun da dediyi kimi, çaylar iqlimin məhsuludur. Yəni, müxtəlif çay hövzələrində bu və ya başqa qida mənbəyinin üstün olması yerli şəraitdən asılı olur.
bəzən hövzələr üçün hansı növ qidanın belə deyək də, üstün olduğunu müəyyənləşdirmək qeyri-mümkün olur. Bu halda çayların qidalanması qarışıq qidalanma məfhumundan istifadə olunaraq hesablanır. Çaylarda axımın yaranmasına iqlimdən başqa bitki örtüyü, torpaq, relyef və antropogen təsirlərində böyük rolları olur. Çay hövzəsinin geoloji quruluşundan asılı olaraq yeraltı suların qidalanmasında rolu müəyyən edilə bilər. Və görkəmli Rus iqlimşünası Lvovic yer kürəsi çaylarının qida mənbəyinin belə deyək 40 tipə böldü və onların hər birini kəmiyyətcə qiymətləndirərək qradiyasiyalar apardı. Yəni bölgülər apardı, qəbul etdi. Bunlar hansılardır? Hansı ki bu bölgülər qidalanmalarına görə 80%-dən çox, 50-80% və 50%-dən az. Əgər çay axımı 80%-dən belə deyək, çox hissəsi yalnız bir qida mənbəyinin payına düşürsə də belə çaylar, yəni müəllif tərəfindən belə çaylar təmiz yağış, qar yaxud da yeraltı qidalı çay tipinə aid edilir. Konkret bir qida mənbəyi, məsələn, yağış suları ümumi axının 80%-ni təşkil edirsə də, belə çay əsasən yağış suları ilə qidalanan çay tipinə aid edilir. Əgər bir qida mənbəyinin payı 50%-dən az olarsa da, belə çay əsasən qarışıq qidalı çay tipinə aid edilir. Buzlaq suyu ilə qidalanan çaylar üçün bu qradiyasiyalar, yəni bölgülər 50%-dən çox, 25-50% və 25%-dən az qəbul edilir. Qidalanmalarına görə, bax gördüyümüz kimi, əsasən buzlaqlar, çayların özlərinin qidalanması, yağış suları, qar suları və yeraltı sular hesabına qidalanan çaylardır. Bunlarda da yenə də havanın temperaturu, iqlim şəraiti təsir göstərir. Dağ çaylarında məcra və yeraltı sular arasında hidravlik əlaqə demək olar ki, yox dərəcəsindədir. Yəni, qurunt suları sərbəst halda məcraya axa bilir. Yeraltı suları rejiminə çay sularının rejimi təsir göstərmir. Lakin yeraltı və sərt axımlarının rejimləri oxşar olur. Yalnız yeraltı axımının maksimumu sərt axımının maksimuma nisbətən gecikir. Bunun əksinə olaraq düzən çaylarında çox vaxt məcra və yeraltı sular arasında hidravlik əlaqə müşahidə olunur. Bu nə deməkdir? Yəni bu halda çayda suyun səviyyəsi qalxdıqca çaya yeraltı axım azalmış olur. Çayda səviyyə yeraltı suların səviyyəsindən yuxarı olduqda isə çay sahil zonanın yeraltı sularını qidalandırmağa başlayır. Bu proses daşqın və ya qursulluğu maksimum müşahidə olunana qədər davam etdirir. Çayda səviyyə düşdükcə sahillərə süzülmüş su, belə deyək də, qurun suyuna çevrilmiş sular yenidən yeraltı sular kimi məcraya qayıtmağa başlayır. Və gördüyünüz kimi dağ çayları və düzən çaylarını haqqında olan məlumat. Azərbaycan üçün Azərbaycan çaylarında qida mənbələri, qida maddələri belə deyək də, əsasən qar, yağış və yeraltı sularla hesabına əmələ gəlir. Çünki Azərbaycanın yüksəkliklərində buzlaqların olmadığı üçün, yəni bu Azərbaycan daxil çaylarına aiddir, olmadığı üçün buzlaq sularının rolu nəzərə alınmır. Belə deyək də, yer kürəsində çaylar qurunun 60%-ni tutur, yəni qidalanmalarına görə 60%-ni təşkil edir. Azərbaycanın çaylarının qida mənbələri cədvəlinə nəzər salaq, bizim ən böyük tranzit çaylarımızdan olan Kür çayı, hansı ki Kür çayının uzunluğu 1515 kilometrdir və onun 980 kilometri Azərbaycan ərazisinə düşür. Kür çayının qida mənbələri 52% qar suları hesabına, 18% yağış suları hesabına
Və 30% yeraltı sular hesabına qidalanır. Katex çaydır. Qar suları 23% təşkil edir. Yağış suları 25% və 52% yeraltı sular təşkil edir. Damarcıq çaydır. 28% qar suları təşkil edir. 16% yağış suları. 56% yeraltı sular. Türyan çaydır. 18% qar suyu təşkil edir. 21% yağış suyu təşkil edir. 61% yeraltı sular təşkil edir. Şəmkir çaydır. 38% qar suyu təşkil edir. 17% yağış suyu və 45% isə yeraltı sular təşkil edir. Gəncə çaydır. 36% qar suyu, 18% yağış suları, 46% yeraltı sular. Qarqar çaydır. 22% qar suları, 47% yağış suları və 31% yeraltı sular. Ara çayı, hansı ki, bu da dedi ki, öz mənbəyini Bingöl dağ silsiləsindən alır və o da tranzit çaylarımızdandır. 38% qar suları təşkil edir, 16% yağış suları, 46% yeraltı suları təşkil edir. Həkəri çaydır, qar suları 38% təşkil edir, yağış suları 13% təşkil edir, 49% yeraltı suları təşkil edir. Qusar çay 64% qar suları təşkil edir, 7% yağış suları və 29% yeraltı suları təşkil edir. Burada olan çaylarımız, yəni ceyran keçməz çayları 0% qar suları təşkil edir. Ən böyük üstünlüyünü yağış suyu təşkil edir ki, hansı ki 98% qar suları ilə qidalanır, 2% yeraltı sulardan qidalanır. Göytəpə çaydır 0% qar suları, 88% yağış suları və 12% yeraltı sular. Viləş çaydır 6% qar suyu təşkil edir, 73% yağış suları təşkil edir, 21% yeraltı sular. Lənkəran çay 3% qar suları təşkil edir, 71% yağış suları və 26% yeraltı sular təşkil edir. Ümumilikdə belə götürsək, bizim Azərbaycan üzrə bölünmüş əsas 4 çayımızın üstünlük yağış sularının payına düşür. Çaylar haqqında bu qədər. Göllər. Göllər nədir? Zəif su mübadiləsi ilə fərqlənən, okeanla birbaşa əlaqəsi olmayan, yer səthinin su ilə dolu çuxur və çökəkliklərinə göllər deyilir. Daha geniş mənada isə görşünaslıq, yaxud da limnologiya adlanır. Göllərdə inkişaf edən geoloji, fiziki, kimyəvi və bioloji proseslər gölün su toplayıcı hövzəsi ilə mübadiləvi vəziyyətdə kompleks tədqiq edilir. Göllərin hidrologiyası göllərdə və su anbarlarında baş verən proses və hadisələrin qanuna uyğunluqlarını, onların ətraf mühit və antropogen təsirlə qarşılıqlı əlaqəsini öyrənir. Göl dedikdə, yəni quru çökəklikdə formalaşaraq okeana təbii mübadiləsi olmayan, belə deyək də, su dövranı ətrafı inkişaf edən təbii su tutardır. Göl dedikdə adətən su səthinin sahəsi 0,1 kvadrat kilometrdən böyük olan təbii su mənbəyi nəzərdə tutulur. Dünyada su səthinin sahəsi 0,1 kvadrat kilometrdən böyük olan təxminən 8,5 milyona yaxın, sahəsi 50 kvadrat kilometrdən böyük olan 2500-ə yaxın və sahəsi 10,000 kvadrat kilometrdən artıq olan cəmi 20 göl mövcuddur. Göllərin miqdarı, sahəsi və həcminin ərazi və yüksəklik üzrə paylanması dəqiq məlum olmasa da, əksəri haqqında toplanmış məlumatlara əsasən söyləmək olar ki, onların miqdarı 12 milyona yaxındır. Yəni, belə deyək də, ümumi sahələri 2,7 milyon kvadrat kilometrdir ki, hansı ki bu da qurunun 1,8%-ni tutur və göllərdə toplanmış suyun həcmi 176.400 kub kilometrdir ki, bu da hidrosferin 0,13%-ni tutmuş olur. Və bu da suların 53% şiri
47 faiz isə şor sulardır. Şirin suların təxminən 70 faizi Rusiyada yerləşən Baykal gölünün, Tanganika, Yuxarı və Niyasa göllərinin payına düşür. Və demək olar ki, şor suların da 90 faizi Xəzər və Aral göllərinin sularında cəmləşib. İndi gəlin, dünyada sahəsi 10.000 kvadrat kilometrdən böyük olan göllərin əsas parametrləri ilə tanış olaq. Bildiyimiz kimi, bizim Xəzər dənizimiz, hansı ki bu dünyada birinci ən böyük göl hesab olunur. Göllərin morfometrik xüsusiyyətləri. Xəzər dənizi Azərbaycanda yerləşir, həmsərhədləri Qazaxıstan, Türkmənistan, İran, Rusiya. Gölün sahəsi 386.400 kvadrat kilometr təşkil edir. Maksimal dərinliyi 1025 metrdir. Gölün həcmi isə 78.700 kvadrat kilometr təşkil edir. İkinci ən böyük göl Viktoriya gölüdür. Kenya'da yerləşir. Tanzaniya, Uganda'da həmsərhəddir. 76.000 kvadrat kilometr gölün sahəsidir. 92 metr maksimal dərinliyidir. 2750 kub kilometr gölün həcmidir. Üçüncü Huron gölüdür ki, Kanada'da yerləşir. 59.570 kvadrat kilometr sahəsidir. 228 metr maksimal dərinliyidir. 3535 kub kilometr gölün həcmidir. Michigan gölü ABŞ-da yerləşir. 58.016 kvadrat kilometr sahəsi var. 282 metr maksimal dərinliyi təşkil edir. 4871 kub kilometr gölün həcmidir. Tanganika gölü, hansı ki dedi ki, şirin su ehtiyatına malikdir. 32.600 kvadrat kilometr sahəsidir. 1471 metr maksimal dərinliyidir. 18.500 kub kilometr həcmi var. Baykal gölü Rusiyada yerləşir. 31.500 kvadrat kilometrdir. 1741 metr maksimal dərinliyidir. 22.995 kub kilometr həcmi var. Böyük Ay gölü 31.153 kvadrat kilometr sahəsi, 446 metr maksimal dərinliyi, 2236 kub kilometr həcmi. Aral gölü, hansı ki hal-hazırda quruma ərəfəsindədir Aral gölü. Qazaxıstanda yerləşir, sərhədli Özbəkistan 30.000 kvadrat kilometr sahəni tutur. Maksimal dərinliyi 36 metrdir. Gölün həcmi 231 kub kilometrdir. Malavi gölü Tanzaniyada yerləşir. 28.800 kvadrat kilometr sahəsi mövcuddur. 706 metr maksimal dərinliyidir. 8.400 kub kilometr sahəsidir. Böyük Kölə gölü Kanada'da yerləşir. 28.600 kvadrat kilometr sahəsidir. 625 metr maksimal dərinliyidir. 2088 kub kilometr isə həcmi var. Sonra gəlir Çad gölüdür. 25.900 kvadrat kilometr. 11 metr maksimal dərinliyi. 72 kub kilometr isə həcmidir. Balxaş gölüdür. Qazaxıstanda yerləşir. 19.996 kvadrat kilometr sahəsi var. 26 metr maksimal dərinliyidir. 106 kub kilometr isə həcmi tutur. Ladoga gölüdür. 17.882 30 metr maksimal dərinliyi. 838 kub kilometr həcmi var. Maracaibo gölü Venesuela'da yerləşir. 13.010 kvadrat kilometr sahəsi tutur. 60 metr maksimal dərinliyidir. Gölün həcmi isə 279 kub kilometr təşkil edir. Və sonuncu ən böyük göllərdən Patos gölüdür. Braziliyada yerləşir. 10.140 kvadrat kilometr sahəsidir. Maksimal dərinliyi 5 metrdir. Gölün həcmi isə 19 kub kilometr təşkil edir.
və gələk materiklərə görə tutduğu ərazilər. Biz deyirik ki, belə deyək də, yer kürəsinin ən görülü materiki Şimali Amerika hesab olunur. Yəni, Şimali Amerikada göllər tutduğu əraziyə görə 2,0%-ni təşkil edir Şimali Amerikada. Asiyada 0,4%-dir. Afrikada 0,7% təşkil edir. Avropada 0,6%-ni, Avstraliyada 0,3%-ni və Cənubi Amerikada 0,3%-ni təşkil edir. Hətta Antarktidada da aparılan elmi tədqiqatlar, geofiziki tədqiqatlar və kosmik 1996-cı ildə kosmik tədqiqatlar zamanı eni 60 metr, uzunluğu 60 kilometr, uzunluğu 2000 kilometr, 3500 metr buz təbəqəsi altında olan göl aşkar olunmuşdur ki, buna da Vostok adı verilmişdir. Göllərin su həcmi bütün çay məcralarında toplanmış, belə deyək də, sulardan 85, orta illik axından isə 5 dəfə artıq olur. Beləliklə də, yer kürəsində göllərin su ehtiyatı dünya okeanında cəmlənmiş sulardan nəzərə alınmadan qurudakı sular arasında buzlaq və yeraltı sulardan sonra üçüncü yeri tutur. Əgər bütün göllərdə toplanmış suları bərabər şəkildə planetimizə yaysaq, 35 sm qalınlığında su təbəqəsi yaranmış olur. Və bu növbədə Azərbaycanda da Azərbaycan ərazisində də ümumi sahəsi 395 kvadrat kilometr olan 450-yə yaxın göl var ki, Azərbaycan göllərindən də 10 gölün sahəsi 10 kvadrat kilometrdən böyükdür. Və demək olar ki, göllər də öz növbəsində təbii landşafın tərkib hissəsi olan coğrafi təbəqəyə müəyyən belə deyək də, təsir edərək atmosfer yağıntılarını artırır, çayların su rejimini tənzimləyir, yeraltı suların ehtiyatını artırır və sahilə yaxın zonada iqlimi mülayimləşdirir, müəyyən növ bitki və heyvanat aləmi üçün yaşama mühüm təsir göstərir. Biz dedik ki, Azərbaycanda da 450-yə yaxın göllər var və bu göllərin ən böyüklərini sizin üçün seçərək cədvəl formasında təqdim edirəm. Ən böyük gölümüz Azərbaycan ərazisi üçün Sarısı gölüdür. Sahəsi 65,7 kvadrat kilometr, həcmi 59,1 kub kilometrdir. Ağgöldür, hansı ki Ağgöl həm də bataqlıq göl hesab olunur. Sahəsi 56,2 kvadrat kilometrdir, həcmi 44,7 kub kilometrdir. Böyük Şor gölü 16,2 kvadrat kilometr, həcmi 27,5 kub kilometrdir. Ağzı Birçala göl, sahəsi 13,8 kvadrat kilometr, həcmi 10,0 kub kilometrdir. Çandar göldür, 10,6 kvadrat kilometr sahəni tutur, 51,0 kub kilometr həcmi var. Hacı Qabul gölüdür, 8,4 kvadrat kilometr sahəsidir, 12,1 kub kilometr həcmidir. Böyük Alagöldür, sahəsi 5,1 kvadrat kilometr, həcmi 24,3 kub kilometrdir. Aşıq Qara gölüdür, sahəsi 1,76 kvadrat kilometr, həcmi 10,2 kub kilometrdir. Göygöl sahəsi 0,79 kvadrat kilometrdir, həcmi 24,0 kub kilometrdir və sonuncu ən böyük göllərimizdən Qaraçıq gölüdür, 0,45 kvadrat kilometr sahəni tutur, həcmi isə 2,53 kvadrat kilometrdir. Bunlar da bizim Azərbaycanımıza yerləşən ən böyük göllərin yerləşdiyi ərazilər.
Dedi ki, ən birinci böyük gölümüz Sarısı göldü ki, hansı ki bu göldə İmişi və Sabirabad rayonları ərazisində belə deyək də Kürt çayının sahili boyunca şimal-qərbdən cənub-şərqə doğru 22 kilometr uzanır və bir-biri ilə əlaqəli olaraq 4 göldən biri olmaqla çay, dərə, eroziya mənşəlidir. Böyük göllər sırasına daxildir, suyu şirindir. Suyunu əsasən şərbət qobu vasitəsilə Ağgöldən, yeraltı və yağıntı sularından alır. Kürt çayına axını var. İkinci, Ağgöl dedik, Ağcabədə ərazisində yerləşir, rayonu ərazisində yerləşir. Eni 1,5 kilometrdir, uzunluğu 25 kilometrdir. Həcmini bayaq demişdim. Ağgöl Azərbaycanın ən məşhur çöl-göl ekosistemi olub, köçəri və yerli quşların və digər heyvanatların, belə deyək də, heyvanların məskunlaşdığı ərazilərdən biridir. Ağgölün qorunması beynəlxalq əhəmiyyəti var ki, bu da göldə adları Beynəlxalq Təbiəti Mühafizə İttifaqının qırmızı siyahısına və Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmiş quşların məskunlaşması ilə bağlıdır. Ağgöl mühüm su bataqlıq ərazisi kimi miqrasiya edən quş növlərinin qışlama yeri olub. 2001-ci il mayın 25-də demək olar ki, əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyətli olan sulu bataqlıq yerlər haqqında Ramsar konvensiyasına, Ramsar siyasına daxil edilmişdir. Üçüncü böyük göl Azərbaycan üzrə böyük şor gölüdür. Abşeron gölləri içərisində ən böyük səthi olan və gərgin ekoloji vəziyyətdə olan göldür. Dördüncü, ağzı bir çala göldür. Şabran rayonunda, Xəzər dənizi sahillərində şirin sulu göl bataqlıqdır. Vaxtı ilə liman olmuşdur. Təqribən sahəsi 1,5 kvadrat kilometrdir. Çandar göldür, Aksafa rayonunda yerləşir. Hacı Qabıl gölüdür. Hacı Qabıl və Şirvan şəhəri ərazisində yerləşir. Böyük Ala göldür. Bəyəx morfometrik ölçülərini cədvəl şəklində göstərmişdim. Böyük Ala göldür. Qarabağ vulkanik yaylasında, yəni Kəlbəcər rayonunda yerləşən şirin sulu göldür. Batabat gölüdür. Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonu ərazisində şirin sulu göldür. Uçqun və sürüşmələrdən yaranan bət göldür. Və Şahbuz dövlət qoruğunun bir hissəsini təşkil edir. Göygöl, hansı ki dedi ki, Murov dağın şimal yamacında yerləşir 1139-cu ildə. Gəncədə baş vermiş zəlzələ nəticəsində Kəpəz dağının aşaraq Ağsu çayının qarşısını kəsir və nəticədə isə füsünkar gözəlliyi ilə, xüsusilə də suyunun şəffaflığı ilə seçilən məşhur Göygöl yaranır. Eni 0,8 1 kilometrdir, uzunluğu 2,8 kilometr təşkil edir və demək olar ki, Göygölün kənarında 19-a yaxın kiçik göllər var. Bunlardan da ən gözəli Maral göldür ki, Göygölün yaxınlığındadır, yerləşir. Dəniz səviyyəsindən 1910 metr hündürlüyündədir, uzunluğu 700 metr, eni 500 metr, sahəsi 23 kvadrat kilometrdir və gölün maksimal dərinliyi, yəni ən dərin yeri 60 metr təşkil edir. Xoca Həsən gölüdür, Bakı şəhərinin cənub-şərq hissəsində, Yasamal dərəsində yerləşir. Əsasən bu gölə daha çox çirkəf suların atılması, mənşəli tullantıların atılması üstünlüyü təşkil edir. Qırmızı göldür, bu da Bakıda Qaradağ rayonu ərazisində yerləşir, Lökbətən qəsəbəsinin cənubunda yerləşir. Və bildiyimiz kimi, göllər əsasən 3 inkişaf mərhələsindən keçir. Bunlar nədir? Birinci, təzə göllər. Yəni, bu dövrdə göl əvvəlki relyef formasını saxlayır. Yəni, yerüstü axarlarla gölə axıdılan müxtəlif fraksiyalı gətirmələr onun yatağının
dəyişməsinə təsir göstərə bilmir. Bunlar təzə göllər ad edilir. İkinci, nisbətən təzə göllər. Bu dövrdə göl sahilə doğru dayazlaşmağa başlayır. Çayların göllərə töküldüyü yerlərdə deltalar əmələ gəlir. Həmin dövr göl sahillərində bitki örtüyünün inkişafı ilə də səciyyələnir. Üçüncü, köhnə göllərdir ki, hansı ki bu dövrdə sahillərin və delta yamaçlarının uçması hesabına dayazlıqlar genişlənir. Göl yatağındakı çuxurlar su ilə gələn gətirmələr hesabına dolur, dərinlik azalır və demək olar ki, bütün su səthi bitki ilə örtülür. Göllər getdikcə su sevən bitkilərin inkişaf etdiyi kiçik gölməçələrə və nəhayət ki, bataqlıq ərazilərə çevrilir. Burada da gördüyünüz kimi, göllərin bataqlığa çevrilməsi mərhələləridir. Yəni, birinci halda təzə göllər, yəni, sadəcə olaraq burada heç bir çöküntünün daxil olması baş vermir. İkinci halda getdikcə çöküntülərin müxtəlif fraksiyaların tökülməsi nəticəsində göl dayazlaşmağa başlayır və demək olar ki, toz qatı tədricən göllərin ərazisini tutmağa başlayır və üçüncü halda isə dedi ki, köhnə göllər, hansı ki köhnə göllər su sevən bitkilərin yaranmasından, əmələ gəlməsindən sonra gölməçələrə və gölməçələr də öz yerlərini bataqlıq ərazilərə buraxır. Və bizim ən böyük dediyimiz bataqlıq göl adlanan Axçala gölüdür ki, hansı ki bayaq da ilk əvvəl də onun haqqında danışanda dedik ki, Axçala gölü demək olar ki, bataqlıq göl hesab olunur. Muğan düzünün cənub şərqində yerləşir, Biləsuvə rayonunda yerləşir. Eni 21 kilometrdir, uzunluğu 28 kilometrdir. Hələ 1896-cı ildə Araz çayı daşıb Muğan düzünü basarkən Axçala, Mahmudçala və Cavadçala gölləri yaranmışdır. Hazırda Mahmudçala gölü bataqlığa çevrilmişdir. Yəni, ümumi sahəsi 8 min hektar təşkil edir. Mahmudçala su bataqlıq sisteminin ümumi sahəsi isə 23 min hektar təşkil edir ki, yəni Axçala gölü ilə birlikdə. Bu da öz növbəsində iki hissədə Mahmudçala və Axçala göllərindən ibarət olmuşdur. Və beləliklə də ərazidə iki Axçala gölü meydana gəlmişdir və bunlar artıq bataqlaşmış göl hissəsinə ayrılır. Və dedik ki, köhnə göllər öz yerlərini bataqlıq ərazilərə verir. Gəldik bataqlığın hidrologiyası. Bataqlıq deyəndə nə deyir, yadımıza düşür? Deyirik ki, nə qurudur, nə dəniz, burada gəzə bilməzsiniz, üzə bilməzsiniz. Tapdınız mı nədir? Əlbəttə ki, bataqlıqdır. Bataqlıq nədir? Yer səthini rütubətlə doymuş, torpaqda oksigen çatışmamazlığına uyğunlaşan və rütubət sevən bitkilərlə örtülmüş sahələrinə bataqlıq deyilir. Durğun və ətalətli hərəkətdə olan sularla doymuş torpaq örtüyündə bitkilərin oksigen və mineral maddələrlə qidalanma şəraiti çətinləşir. Üzvi maddələrin çürüməsinə lazım olan biokimyəvi proseslər zəif inkişaf etdiyinə görə oraya düşmüş bitki hissəcikləri tam oksidləşmədiyində müəyyən dərəcədə konservləşərək humus maddələr əmələ gətirir. Kiçik ölçülü hissələrdən, belə deyək də, ibarət çürüməmiş üzvi materiallar, mineral mənşəli quruntular məsamələrini tutaraq, yəni su quruntuları məsamələrini tutaraq su mübadiləsini çətinləşdirir və tədricən bütün çökək ərazini zəbt etməyə başlayır. Bu proses inkişaf etdikcə əsasən bitki materiallarından ibarət olan kütlə müəyyən transformasiya uğrayır və yeni, belə deyək də, üzvi mənşəli suxur, yəni torf yaranır. Torf nədir? Torf yüksək dərəcədə rütubət saxlamaq qabiliyyətinə malikdir və demək olar ki, təbii vəziyyətdə torfun tərkibində 88-97% su olur,
2 10% quru maddələr olur və 1-7% qazlar olur ki, hansı ki, bunlar da əsasən metan qazları təşkil edir. Torfun rəngi sarımtıl qonur qəhvəyidir. Tərkibindəki sürüntün materialları artdıqca rəngi tüntləşməyə başlayır. Yəni, ətraf sahəni təşkil edən mineral mənşəli qurutuların üzvləri torf qatı ilə örtüləndə orada artıq bataqlıq formalaşmağa başlayır. Və beləliklə də bataqlığın əmələ gəlməsi bir neçə şərti labütlüyünü tələb edir ki, bunlar da üç şərtdən ibarət olur. Birinci, torpaq qurunt örtüyünün durğun və ya zəif hərəkətdə olan sularla doyması nəticəsində ərazidə aresiya prosesinin pozulması. İkinci, torf əmələ gəlmə prosesi nəticəsində mütəmadi olaraq torfun toplanması və üçüncü, nisbətən turş sulu mühitdə əmələ gəlib inkişaf edən özünə məxsus bataqlıq bitkilərinin olması. Deməli, bataqlıq dedikdə, biz bataqlıq əmələ gəlmə prosesində əsas məsələ torfun yaranmasıdır ki, bu da səhtə, yəni quru hissədə, həm də durğun sulu görülü sahədə ola bilər. Yəni, belə deyək də, bunu da kiçik bir sxemini, yəni su mübadiləsi zəif olan literol və hidroflora yaxşı inkişaf etmiş göl sahilində bataqlaşma prosesinin başlanmasını aşağıdakı bu qrafikdə göstərə bilərik. Nədir? Əsasən, dediyimiz kimi, göllərin bataqlığa çevrilmə prosesi dayazlaşmış zona getdikcə artıq göl dayazlaşmağa başlayır. Qamış və qarğı zonası artıq su sevən bitkilərin bitməsi başlayır. Susambağı və susumbürü zonası suya batmış, artıq suya batmış bitkilər zonasıdır. Sulu çəmənlər zonasıdır və mikrofitlər zonası hesab olunur. Və bunlar özləri də qatılardan ibarət olur ki, əsasən gördüyümüz mineral qurunddur, saprofilli torfdur, qamış qarğı mənşəli torfdur və sonuncu çilli torfdur. Bataqlaşmış sahələr 3 hissəyə ayrılır ki, bunlar yüksəklik bataqlıqları, yüksəklik bataqlıqları, keçid bataqlıqları və belə deyək, çala bataqlıqları. Bataqlıqların yer səthində paylanması. Bataqlıq və bataqlaşmış torpaqlar Antarktida materikindən başqa demək olar ki, bütün materiklərdə mövcuddur. Amma onların ən çox inkişaf etdiyi ümumi ərazi şimal yarım kürəsindədir. Bataqlıqların da geniş yayıldığı enliklər isə tundra mülayim iqlimli meşələr zonasıdır ki, bu ərazilərə də daxil olan suların miqdarı buxarlanma və axından artıq olduğundan ifrat dərəcədə rütubətlənməyə səbəb olur ki, nəticədə də bataqlıq proseslərinə təbii şərait yaratmış olur. Bataqlıqların ümumi sahəsi 2682.000 kvadrat kilometrdir və onlarda toplanmış suların həcmi 11476 kub kilometrdir. Bataqlıqların geniş yayıldığı ərazilər Rusiya Federasiyasındadır. Yəni şimali qərbi zona, qərbi Sibir ovalığı, Kamçatka, şərqi Sibir, Kanada, İrlandiya, Polşa, Belarus, Danimarka, Almaniya, Skandinaviya ölkələrində, İndoneziyadır, Yeni Zelandiyadadır, Afrika, Cənubi Amerika və Cənubi Asiyanın ekvatorial iqlim zonalarını misal göstərmək olar. Bataqlıqlar materiklərin ərazisinin təxminən 2%-ni əhatə edir və onlardakı torf qatının orta qalınlığı 4-5 metr təşkil edir. Dedi ki, dünyada olan bataqlıqlar, ən böyük bataqlıqlar Pantanal bataqlığıdır ki, dünyanın ən birinci böyük bataqlığı və ən iri və qeyri-adi bataqlığıdır. Braziliyanın cənub-qərbində yerləşir, 150 min kilometrlik ərazini tutur. Nə üçün qeyri-adi bataqlıqdır? Çünki bu bataqlığın da özünə xas florası və
belə deyək də, bitki və heyvanat aləminə zəngin olduğuna görə qeyri-adi bataqlıq hesab olunur. İkinci ən böyük bataqlıq böyük Vasyugan bataqlığıdır ki, bu bataqlı masivdə Sibirdə Ob və İrşin kəsişməsində yerləşir. Ən son məlumatlara görə Vasyugan bataqlığının ümumi sahəsi 53 min kvadrat kilometrdir. Şimaldan cənuba doğru 322 kilometr, qərbdən şərqə 575 kilometr təşkil edir və böyük ərazini tutur. Bu da bataqlıqların şəkilləri, yəni Vasyugan bataqlığında ayrıca çəkilmiş Rusiya Federasiyasında olan bataqlıqlardır. Azərbaycan Respublikasının bataqlaşmış əraziləri harada yerləşir? Azərbaycanın da özünə məxsus qamış bataqlıqları əsasən Kür çay boyu, Lənkəran və Samur dəvəçi düzənliklərində magistral kanalların kənarlarında rast gəlinir. Və demək olar ki, Xəzər dənizinin qalxması ilə əlaqədar suyun ətraf sahələri basması nəticəsində yeni bataqlıqlar əmələ gəlməsi müşahidə olunur. Respublikada sahəsi 1000 hektardan böyük olan su bataqlıq sahələrinin sayı 17-yə yaxındır. Yəni bunlar da əsasən böyük və kiçik qızıl ağac körfəzləri, bəyək o göl bataqlıqlarından danışdıqda demişdi ki, Ağ göl, Mahmud Çala gölü, Hacı Qabul gölü, Kür çayının deltası, Sarı su, Dəvəçi limanı və Xəzər sahili böyük əraziləri tutmuş olur. Həmin ərazilərdə qışlama və köç mövsümündə yüz minlərlə müxtəlif quş növləri toplana bilir. Əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyəti olan su bataqlıq yerləri haqqında Ramsar Konvensiyası 1971-ci il fevral ayının 2-si tarixində İranın Ramsar şəhərində imzalanıb. Konvensiya Azərbaycan Respublikası tərəfindən 2001-ci ildə 18 iyul tarixində ratifikasiya edilibdir. Bəyək də dediyimiz kimi, Ağ göl, böyük və kiçik qızıl ağac körfəzləri mühüm su bataqlıq əraziləri kimi 2001-ci ilin mayın 25-dən Ramsar Konvensiyasına, Ramsar siyasına daxil edilib və hazırda demək olar ki, digər böyük su bataqlıq ərazilərinin də bu siyahıya daxil edilməsi nəzərdə tutulur. Və su bataqlıq quşlarının mühafizə məqsədi ilə hər il fevral ayının 2-sində Ümumdünya su bataqlıq ərazisi günü kimi qeyd olunur. Bataqlıq haqqında bu Xəzər ətrafı sahələrin bataqlaşmış hissələridir. Biz dedik ki, planetimizdə çoxlu bataqlıqlar mövcuddur və əsasən bataqlığın da ən çox yayılması, belə deyək də, yaranması meşələrin plansız qırıldığı yerlərdə, yağın verən, baş verən meşələrdə üstünlük göstərir. Bataqlıqların da öz bitki və heyvanat aləmi mövcuddur. Bataqlıq ərazilərdə mamır, qamış, qumotu, mərcani, sarı böyütkən və s. bitkilərlə zəngin olur. Heyvanat aləminə isə qabandır, sığındır, bataqlıq quşlarıdır, qurbağa, ilan, zəli, iynəcə, hümü, ağcaqanat və s. üstünlük təşkil edir. Bataqlıqlarda malqara otarmaq olmaz, əkin əkmək mümkün deyil. Ağcaqanatlar malariya xəstəliklərini yaya bilirlər. Lakin indi gəlin görək, güman etməyək ki, bataqlıqlar heç bir xeyri yoxdur yer kürəsinə. Əksinə, əvvəla bataqlıq üzərində küllü miqdarda rütubət saxlamaqla çayların çoxunda suyun səviyyəsini saxlaya bilir. İkincisi, bitki qalıqları suyun dibində havasız yerdə çürüyüb torfa çevrilir ki və bu torf da öz növbəsində çox qiymətli hesab olunur. Yəni, torfu elektrik stansiyaların ocaqlarında yandırırlar, torfdan tarlada gübrə kimi, kimya zavodlarında isə xammal kimi istifadə edilir. Torfu tikintidə də işlətmək mümkün olur. Və bataqlıq qurudulan yerlərdə torpaq daha çox məhsuldar olur. Yəni, bataqlığın da qurudulması kompleks meliorativ tədbirlər fonunda həyata keçirilir.
Diqqətinizə görə çox sağ olun. Ümid edirəm ki, bizim bir saatlıq bu dərsimizdə az da olsa tələbələrimiz bəhrələnə bildilər. Təşəkkür edirəm. Mənim sualınız var. Buyurun. Eyüp İsmailzadə yazıyor. Azərbaycanda çayların əsas qidalanma mənbəyi hansı sudur? Azərbaycanda çayların əsas qidalanma mənbəyi bizə dedi ki, yüksəkliklərdən asılı olaraq Azərbaycan çaylarında əsas yeraltı, yağış və qar suları təşkil edir. Buzlaq sularının nəzərə alınmır. Nə üçün? Çünki Azərbaycanda buzlaqların mövcudluğu yoxdur. Onun üçün. İkinci bir sualdır. Buyurun. Kür çayını çirkləndirən, Kür çayı bildiyimiz kimi Türkiyədən, yəni 200 kilometr Türkiyə ərazisindən keçir, sonra Gürcüstan ərazisindən daxil olur və 980 kilometr Azərbaycan daxil olur. Ən çox Kür çayını çirklənmə səbəbi 50%-liklə Tbilisinin, yəni Gürcüstan Respublikasının payına düşür. Bu qədər, sağ olun. Çox sağ olun, təşəkkür edirəm.